beğenirsen. Öpürüm de yenirəm ki. Bir neçəkini görmürəm sənə. Darıxmışam da. Görüb eləyən olar. Narahat olma. Hamı bu dəqiqə xəstəxanadadır. Nənəm evdədir, çıxıb görəcək. Görsün də. Sevmək ayıbdır. Hamı sən kimi fikirləşmir ki. Mən əs kimi fikrim maraqlı deyil. Nənəm bu dəqiqə çıxıb görər bizə. Görsün də. Gəlsin bir dənə salam verim. Yaxşı-yaxşı zarafat edirəm. Olmaz. Yaxşı da, Tural. Danış da biraz. Xəstəxanada necədir vəziyyət? Atan Nərgizə nəsə dedi? Yox, onun bu dəqiqə başı Tərlana qarışıb. Gedəcəksən sonra? Bayaq oradaydım da, onsuz da. Həm də mən orada olanda nə olur ki ki? Mənə dedim ki, hazır başları qarışıqdır. Fürsətdən istifadə edeyim, gəlim səni görüm. Tural, bəsdir də. Neyim, darıxmışam da. Darıxmaq günahdır. Mən də darıxmışam, Hələ neçə gündür hazırlığa da getmirəm, lap ürəyim sıxılır. Hə, doğrudan. Bir də nə vaxt gecəsən hazırlığa? Sabah var bir də. Xəbər eləyərsən, gəlib götürərəm səni. Nə danışırsan, bizimkilər görər. Deyirəm, bəlkə gedəsən, gələrlər birdən. Yaxşı, amma bir dəfə, bircə dəfə öpüm. Tural. Bircə dəfə də. Mən başım çıxmır, biz necə sevgiliyik. Cəmal sevgilisi ilə gedir, gəzir, dolanır, rahat-rahat öpür. Yaxşı, amma sonra çıx get. Yaxşı.